Herkese salam, kanalımıza hoş gəlmisiniz. Bu videoda mən hər zaman olduğu reseptlə çox gözəl blinçiklər hazırladım. Bu dəfə içlik olaraq həm kəsmikli, həm də qıymalı blinçiklər hazırladım. Keçək hazırlanma qaydasına. Yumurtaların üzərinə duz, şəkər əlavə edib biraz qarışdırıram. Qeyd edim ki, mən burada 2 porsiyalıq hazırlayıram. Açıqlama bölümündə 1 porsiyalıq ərzaqların qədərini qeyd edəcəm. Yumurta, duz, şəkəri yaxşıca qarışdırdıqdan sonra südün bir hissəsini əlavə edib qarışdırıram və unu da hissə-hissə əlavə edirəm. Yaxşıca qarışdırıb həll edirəm ki, içərisində topaqlar qalmasın. Bu arada əziz izləyicilərim, kanalımıza dəstək olan, videolarımızı bəyənən hər bir kəsə çox təşəkkür edirəm. Sağ olun, var olun. Gördüyünüz kimi südü də əlavə edirəm hissə-hissə. Burada mütləq xəmiri yaxşı hazırlamaq lazımdır ki, blinçiklarımız da yaxşı alınsın. Ardından xəmirin içərisinə qaynar su və duru yağ əlavə edirəm. Bunları da birlikdə yaxşıca qarışdırıb həll etdikdən sonra içərisində topaqlar qalmaması üçün süzgəcdən süzürəm. Gördüyünüz kimi süzgəcin içərisində biraz topaqlar qalır. Onları da qarışdırıb həll edirəm və xəmirimiz hazır olur. Heç gözlətmədən blinçikləri hazırlayıram. Yaxşıca isinmiş tavanın içərisinə azca duru yağ əlavə edib salfetlə silirəm. Bunu ilk dəfə etdiyimdə edirəm, sonrakılarda yağ əlavə etmirəm. Və bir çömçə xəmirdən əlavə edib tavanın hər tərəfinə yaxşıca yayıram. Onu da qeyd edim ki, burada tavanın diametri 26 sm-dir. Bu dəfə mən böyük ölçülü blinçiklər hazırlayıram. Gördüyünüz kimi blinçikləri çox da qızartmıram. Sonradan içlik qoyduqdan sonra yenidən qızardılacağı üçün çox da qızartmağa ehtiyac yoxdur. Eyni qayda ilə qalan blinçikləri də hazırlayıram. Hazırladıqdan sonra mən dəsmalın üzərinə sərirəm soyuyana qədər. Soyuyandan sonra artıq üst-üstə yığıram. Bu reseptlə çox gözəl ipək kimi blinçiklər alınır. Mütləq bu reseptlə siz də hazırlayın. Məndə burada toplam olaraq 40 ədəd blinçik alındı. Qeyd edim ki, tavanın ölçüsü də böyük ölçülü tavadır. Siz əgər sayının daha da çox olmağını istəyirsinizsə, ölçülərini biraz kiçiltə bilərsiniz. Yəni tavanın diametrini kiçik götürə bilərsiniz. İndi isə hazır olan blinçikləri içərisinə içlik əlavə edib bükürəm. Videonun əvvəlində də qeyd etdiyim kimi, mən bu dəfə həm qıymalı, həm də kəsmikli içliklə blinçikləri hazırladım. Öncə ətli blinçik hazırlayıram. Ətli içliyi hazırlamasını videoda göstərmədim. Video çox uzun olur. Adi qayda ilə tavada yağ əlavə edib qıymanı biraz qovurduqdan sonra soğan əlavə edib yaxşıca bişirirəm. Bişənə yaxın da ədviyyatlarını əlavə edirəm. Duz, istiot, sarıkök və sonda da göyərti əlavə edirəm və içliyimiz hazır olur. Bir hissəsini bu cür qıyma ilə mən bükdüm. Qalan blinçikləri isə kəsmiklə hazırlayacağam. İndi isə keçirəm kəsmiyi hazırlamağa. Kəsmik məndə ev kəsmiyidir, özüm hazırladığım kəsmikdir. 200 qram kəsmikdir. Kəsmiyi blenderdən keçirdirəm. Siz istəsəniz çəngəllə də qarışdıra bilərsiniz. Və üzərinə 2 yemək qaşığı şəkər tozu əlavə edirəm. Bu da zövqə görədir. Və təxminən bir 50 qram da kişmiş əlavə etdim. Bunları da birlikdə yaxşıca qarışdırdıqdan sonra artıq içlikimiz hazırdır. Və gördüyünüz kimi içlikdən əlavə edirəm. Blinçikləri bu cür bükürəm.
Siz də bu üsulla hazırlayıb soyuducunun buzluğunda uzun müddət saxlaya bilərsiniz. Qeyd edim ki, mən də bir hissəsini indi qızartacağım yağda. Qalanları isə saxlama qablarına yerləşdirib buzluqda saxlayacağım. Və istənilən zaman çıxartıb soyuducudan biraz otaq temperaturunda gözlətdikdən sonra bu cür yağda tavanın içərisində qızartıb nuş etmək olar. Mənim hazırladığım blinçiklər artıq hazırdır. Üzərlərinə də zövqə görə sumaq əlavə etmişəm. Siz də mütləq bu üsulla hazırlayın, mütləq bəyənəcəksiniz. Göz haqqınızı halal edin. Hazırlayan hər kəsə nuş olsun. İzlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Sağ olun, var olun. Gələn videolarda görüşmək ümidi ilə.